Bu ilin 7 ayında Azərbaycandan qeyri-neft məhsullarının ixracında kəskin artım baş verib. Dövlət Gömrüyü Komitəsinin məlumatına görə 2023-cü il yanvar-iyul aylarında ölkədən ixrac edilən qeyri-neft məhsullarının həcmi 2 milyard dollara ötüb. Bu, ötən ilin uyğun dövrünün göstəricisindən 17,8% çoxdur. Artım həm meyvə-tərəvəz məhsullarının, həm də digər qeyri-neft məhsullarının ixracında özünü göstərib. Məsələn, 2022-ci ilin 7 ay ərzində Azərbaycandan 377 milyon dollarlıq meyvə-tərəvəz ixrac edilmişdirsə, 2023-cü ilin müvafiq dövründə bu göstərici 400 milyon dollara ötüb. Yəni, meyvə-tərəvəz ixracında 6% artım olub və bu, dünya üzrə inflyasiyanın cilovlandığı bir zamanda çox önəmlidir. 22,26%-lik payı ilə qeyri-neft ixracının ən iri komponenti olan bu malların ixracının artımı Azərbaycan regionlarının sosial rifahına xüsusilə təsir göstərir. Amma bu məsələdə ən maraqlı məqam meyvə-tərəvəz ixracının əsas driveri olan pomidor ixracından gələn gəlirlərin 10 milyon dollar azalaraq 124 milyon dollara düşməsi ilə bağlıdır. Özü də burada heç bir ciddi bazar itkisindən söhbət gedə bilməz. Ötən ildə bu ildə Azərbaycandan ixrac olunan pomidorun çəkisi 112 min ton ətrafında dəyişib. Sadəcə bu il dünyanın əksər bazarlarında bir sıra ərzaq məhsullarının ucuzlaşması müşahidə edilib ki, bu da Azərbaycanın pomidor ixracından əldə etdiyi gəlirlərin azalması ilə nəticələnib. Bu itkinin yeri isə ixrac istiqamətlərinin və çeşidlərinin şaxələndirilməsi hesabına doldurulub. Qeyri-neft ixracında müşahidə edilən 17,8%-lik artım da məhz şaxələndirmə hesabına əldə edilib. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin departament rəhbəri Nicat Hacızadə Reala müsahibəsində bildirib ki, şaxələndirmə hazırda Azərbaycan iqtisadiyyatının əsas çağırışı olaraq qalır. Azərbaycanda dolların diversifikasiyası və coğrafi diversifikasiya əsas çağırış olaraq qalır. Və ölkəmizin məhsulları, yəni ixracının tərkib hissəsinin təxmini olaraq 70-60% aralığında olan hissəsi aralıq və xammal məhsullarını özündə cəm eləyir. Biz burada həm kimya sənayesini, həm metallurgiya sənayesinin payının daha çox olduğunu qeyd edə bilərik, xüsusilə aralıq və xammal məhsullarda, hansı ki digər ölkələrin son istehlak və kapital tutumlu məhsullarının tərkib hissəsində özünə yer tapır. Yalnız az bir hissə, az deyərkən, yəni təxmin olaraq bir 20%-lik hissə son istehlak məhsullarıdır ki, burada əsas pay hazır ərzaq məhsullarının daha çox payına düşür və bu məhsullar xarici ölkələrə gedir. Lakin bununla belə, böyük gəlirlər gətirən texnologiya tutarlı mürəkkəb məhsulların ixracıda payının artırılmasına ciddi ehtiyac var. Azərbaycanın ixracında bu məhsulların payı 1-2% ətrafındadır. İnkişaf etmiş kapitalist ölkələrin ixracında isə bu məhsulların payı 30%-dən yüksəkdir. Mürəkkəbliyə malik olan məhsul nə deməkdir? O deməkdir ki, son istehlak və ya texnoloji məhsul və onun tərkibində müxtəlif aralıq tərkib və bundan əlavə know-how-lar, bilik, innovasiya və müxtəlif komponentlər bunun tərkibinə daxildir. Məsələn, biz kompüter avadanlıqlarını qeyd edə bilərik və biz bir sıra texnologiyalar avadanlıqları qeyd edə bilərik ki, bunlar ümumilikdə həm əqli mülkiyyətin tərkibində yer alması və o cümlədən bir sıra innovasiyaların tərkibində yer alması və bundan başqa qərb ölkələri tərəfindən istehsal olunan bir sıra mobil və digər xarakterli qurğuların tərkib hissəsinin hər il yenidən sofistikə edilməsi və yenilənməsi və insanların buna tərəf cəlb olunması, bunlar hamısı ümumi həmin ölkələrin əlavə dəyərinə öz təsirini göstərir və xüsusilə dünyada yaşıl enerjiyə keçmə də həm avtomobil sənayesində, həm də digər sənaye sahələrində, bu da təbii ki, yenilənmiş bir sənaye və yeni sofistikə olunmuş məhsulların daha yüksək əlavə dəyərindən bazara çıxmağını şərtləndirir. Elm tutarlı istehsala və ixracata keçid əsrində 4-cü sənaye inqilabının əsas çağırışlarındandır. Bu, Azərbaycanın gerçəkləşdirdiyi yaşıl enerjiyə keçid siyasətinə də uyğun gəlir. Dünyada yaşıl enerjiyə keçmə də həm avtomobil sənayesində, həm də digər sənaye sahələrində, bu da təbii ki, yenilənmiş bir sənaye və yeni sofistikə olunmuş məhsulların daha yüksək əlavə dəyərindən bazara çıxmağını şərtləndirir. Amma Azərbaycanda bilirsiniz ki, bu məhsulların istehsalı kifayət qədər məhduddur və bu məhsulların məhdud olması da ümumilikdə bizim əsas qazanc yerlərimizin, xüsusən qeyri-neft qaz sektoru üzrə xammaldan gəlməsini özündə səciyyələtdirir və hal-hazırki müddətdə əsas çağırışlar ondan ibarətdir ki, Azərbaycan öz
xam mal tutumlu və aralıq məhsulları hansı istehlak olunur xarici bazarlarda, o məhsulların daha çox son istehlak xarakterli məhsula çevrilərək transformasiya olaraq bazarlara çıxartması və daha yüksək əlavə dəyərlə satılmasını ümid edir və təbii ki biz qarşıdakı müddətdə bunu reallaşacağını əminik. Artıq bu istiqamətdə müəyyən uğurlar əldə edilir. Məsələn, 2023-cü ilin yanvar-iyul aylarında Azərbaycandan aqrar emal məhsullarının ixracının artım tempi 41,3%-ə bərabər olub. Bu, emal edilmədən ixrac edilən aqrar məhsulların həcmindəki artımı 10 dəfə üstələyir. Həmin məhsullar sözü gedən müddətdə yalnız 4,2% artıb. Aqrar məhsulların emaldan sonra ixracının təşkili kənd əhalisi ilə yanaşı, əyalət şəhərlərində də məşğulluğun təmin edilməsinə imkan yaradır. Bunun nəticəsində regionlarda rifah yüksəlir və insanların iş dalınca iri şəhərlərə köçməsinə ehtiyac qalmır.